Kara At. Biri var idi, biri yok idi. Bir padişah vardı. Günlərin bir günündə padişahın arvadı dünyasını dəyişir. Onun bu arvaddan İbrahim adlı bir oğlu qalır. Padişah ikinci dəfə evlənir. Onun ikinci arvadından da bir oğlu olur. Padişah bunları qoyur dərsə. Bir müddət dərsə gedib gələndən sonra padişah bir gün qonaqlıq edir. Şərbət paylayırlar. Padişah əmr verir, ilxıdakı atlarımdan yoxsul adamlardan hər birisinə bir at verilsin. İbrahim dərsdən gəldi. Bir də görür ki, bir qoca əkinçi yedəyinə bir zil qaraday alıb aparır. İbrahim qocanı saxladı. Ay dayı, hardan gəlirsən? Qoca dedi, padişah sağ olmuş, oğlu İbrahimin dərsini qurtarmağına sevinib, ilxı atlarını yoxsullara peşkəş verir. Mənə də bu çatdı. Arıq yabıdır, aparıram evə. İbrahim dedi, qoca, bu day sənə əl verməz, balacadır hələ. Sən gəl onu mənə ver, mən də onun əvəzinə sənə bir yaxşı atın pulunu verim. Qoca razılaşdı və İbrahimə dua edə-edə getdi. İbrahim dayı tumarlayıb, yedəyini aldı. Bunun üçün atasından bir xəbər, bir tövlə tikdirdi. Bir neçə gün at bir şey yemədi. Bir gün İbrahim bir əlində kişmiş yeyirdi. Qara at bunu görən kimi kişnəməyə başladı. İbrahim kişmişi ata uzatdı, at yedi. Bundan sonra İbrahim ata ancaq kişmiş verərdi. Bir gün İbrahimin ögəy anası gördü ki, padişah İbrahimi bu oğlundan artıq istəyir. Dedi, mən necə edim ki, İbrahimin başını batırım. Yoxsa öləndən sonra padişahlıq qalar İbrahimə. Ögey ana getdi aşbazın yanına və dedi, İbrahimin xörəyinə bu zəhəri səpərsən, əgər bir adama desən, boynunu vurduraram. Gün orta İbrahim dərsdən gəldi. Xörək hazır idi. İbrahim xörəyi yeməmişdən qabaq atına baş çəkdi. At ağlamağa və ayağını yerə döyməyə başladı. İbrahim dedi, ay heyvan, nə var? At dilə gəldi. İbrahim, sənin bu saat ögey anan xörəyinə zəhər töküb. Amandır yemə, get o xörəyi gətir bura. İbrahim evə girdi, xörəyi götürüb atın yanına gəldi. Xörəydən biraz at üçün atdı. At o saat şişdi. İbrahim xörəyi gizlətdi. Ögey ana bir saat, iki saat gözlədi. İbrahim ölmədi. Aşbazın üstünə getdi. Oğlan, məgər xörəyə zəhər atmadın? Aşbaz dedi, attım. Sabah İbrahimə naharı özüm verəcəyim. O biri gün orta İbrahim dərsdən gəldi. Bu səfər zəhəri şərbətin içinə tökdülər. At İbrahimə dedi, xörəyi yiyərsən, şərbətdən içməzsən. İbrahim xörəyi yedi, şərbətdən içmədi. İbrahimin analığını od götürdü. Ay aman, bu necə sirdir? Hər nə var, o qara atdadır. Bir həkim çağırtdırdı. Həkimə dedi, bax, başını vurduraram bu sirri açsan. Mən bədənimə zəfəran çəkərəm. Sən də padişah üçün xəbər yollayarsan ki, gərək bunun bədəninə zil qara atın dərisi çəkilə ki, sağalsın. Bu sarılıqdır. Padişah üçün xəbər gəldi ki, arvadı sarılıq olub və sağalması üçün qara atın dərisi bədəninə çəkilməlidir. Padişah əmr etdi. Gedin, ilxıdakı atlarıma baxın. İlxıdan qara at tapmadılar. Vəzir dedi, padişah sağ olsun. Oğlunun tövləsində bir zil qara day var. Padişah dedi, bu saat oğlumu çağırtdırın. İbrahim gəldi, baş əyib oturdu. Padişah dedi, oğlum, anan sarılıq gətirib. Gərək qara atını kəstirəsən. Dərisi bədəninə çəkilə. İbrahim dedi, yaxşı, amma mən o ata heç minməmişəm. Gərək babam Şah Mirzədən qalan yehəri xəzinədən verəsən, qoyam atın dalına, sonra biraz çapım. Padişah razı oldu. Əmr verdi ki, xəzinəni açıb İbrahimə nə istəyir versinlər. İbrahim yehəri atın dalına qoydu, qılıncı bağladı, atına mindi, xore ilə şərbəti padişah üçün yolladı və dedi, sənin arvadınla xoş deyil. O mənim xörəyimə və şərbətimə zəhər tökmüşdü ki, məni öldürsün, deyib ata hərəkət verdi. Qaraday qan-qan vururdu. Padişah əmr verdi ki, qapıları bağlasınlar. İbrahimi şəhərdən buraxmasınlar. Fərraşlar qapıları bağlayınca, İbrahim şəhərdən çıxdı. İbrahim getməkdə olsun, mən sizə padişahdan danışım. Padişah hərəmxanaya, arvadın yanına keçdi. Xidmətçiləri çağırdı və əmr etdi ki, su gətirsinlər. Suyu gətirdilər.
Sonra padşah dedi, bunun qolunu silin. Xidmətçilər xəstənin qolunu sildilər. Zəfəran su ilə getdi. Padşah hirsindən güldü. Əmr etdi ki, arvadı ilə həkimin boynunu vursunlar. İbrahim bir xeyli yol getdi, sonra bir çinar ağacının dibində oturdu və atını bağladı. İbrahim gördü ki, uzaqda bir əjdaha zümrüd quşunun balalarını yemək istəyir. Cumdu onun üstünə və əjdahanı ikiyə böldü. Əjdahanın ətindən quşlara verdi. Özü ağacın dibində yatdı. Bu zaman zümrüd quşunun anası gəldi. İbrahimi yatmış gördü və dedi, nəhayət, budur mənim hər il balalarımı yiyən. Yerdən bir daş götürdü, istədi İbrahimin başına salsın. Zümrüdün balaları çığırışdılar və analarına dedilər ki, ona deyməsin. O əjdahanı öldürüb və ətindən onlara verib. Zümrüd quşu daşı atdı. İbrahim yuxudan ayıldı. Zümrüd dedi, al, balalarımın birini sənə verdim. Sən onları ölümdən qurtarmısan. At dil açıb dedi, al quşu. İbrahim zümrüd quşunu aldı. Atına minib yola düşdü. Düz getdi, dərə keçdi, bir meşəyə çatdı. Bir də gördü, biri zırıldayır. Zırıltıya tərəf getdi. Bir də gördü ki, bir pələngin ayağına ağac batıb. Naləsi ərşə durur. İbrahim atdan düşdü. Pələngin ayağından ağacı çəkdi, əski ilə bərk bağladı. Pələng də İbrahimə qoşuldu. İndi İbrahim, zümrüd quşu, pələng yol gedirdilər. Bir şəhərə çatdılar. Gördülər ki, çox qoşun var. İbrahim xəbər aldı, bu qoşun bura niyə yığılıb? Dedilər, başqa bir padşah, bizim bu padşahdan ya 7 ilin xərcliyini, ya da padşahın gözəl qızı Xurşidi almaq istəyir. İbrahim şəhərin qırağında durdu. Qara at dedi, İbrahim, sən get şəhərə, elə ki biz sənə lazım olduq, al bu tükümdən yandırarsan, biz gəlib çıxarıq. İbrahim şəhərə girdi. Qabağına bir qarı nənə çıxdı. İbrahim qarıya dedi, qonaq saxlarsan, qarı dedi, sən nə hayda, mən nə hayda. Padşahın qızını aparmağa gəliblər, nə qonaq? İbrahim dedi, ay qarı, al bu pulu, get mənim üçün düyü al, aş pişir. Qarı hıqqana hıqqana getdi, düyü aldı, aş pişirdi. İbrahim xörəyi yedi və tükü yandırdı. Qarıya dedi, al bu qızıldı sənin, mən yatıram, sən get. Qarı getdi. İbrahim qara ata minib, qoşuna hücum elədi. Birinci zərbədə qoşunun arxa döyüşçülərini vurdu. 2-3 zərbədən sonra qoşunu yerlə yeksan etdi. Padşaha xəbər getdi ki, padşah sağ olsun, bir qara atlı oğlan düşməni qırıb çatdı. Padşah əmr verdi ki, qara atlını çağırsınlar. İbrahim üçün xəbər getdi. Tapa bilmədilər. Qoca qarı padşaha dedi, padşah sağ olsun, mənim evimdə bir qərib var, bəlkə elə o oğlandı. Çünki həmişə evə gələndə əli qolu qanlı gəlir. Padşah əmr verdi ki, qocanın qonağını çağırsınlar. İbrahimi gəlib apardılar. Padşah üzünü İbrahimə tutdu. Xoş gəlmisən oğlan, otur. İbrahim oturdu. Padşah dedi, gəl sən qal burada, mən qızımı sənə verim. Pərdə quruldu. Xurşid gəldi və pərdənin arxasında durdu. Qız dedi, ana, bu oğlanı tanıyırsan, bu Şah Şongarın oğludur. Padşah 7 gün, 7 gecə toy elədi. Qızını İbrahimə verdi. İbrahim Xurşidi götürüb, 7 qatır qızıl və nə qədər qoşunla atasının vilayətinə çatdı. Əziz balalar, yadda saxlayın. Özgəyə pislik edənin həmişə öz başı ağrıyar. Çünki onun etdiyi pislik mütləq özünə qayıdır. Odur ki, pis əməllərdən, fikirlərdən uzaq olun. Göydən 3 alma düşdü. Biri bacadan baxanlara, biri nağılı söyləyənlərə, biri də nağıla qulaq asanlara. Onlar yedilər, içdilər, yerə keçdilər. Biz yedik, içdik, dövrə keçdik.